20 yanvar hadisələrinin 33-cü il dönümü münasibətilə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində Qanımız Bir, Canımız Bir devizi ilə könüllü qan vermə aksiyası keçirilib. Aksiya hərbçilərimizin sağlamlığının qorunmasına kömək məqsədi daşıyıb, 12 nəfərdən ibarət həkim briqadasının icra etdiyi aksiyada Dövlət Komitəsinin əməkdaşları könüllü donor kimi qan verib. Qan nümunələri yoxlanıldıqdan sonra xəstələrin müalicəsində istifadə olunacaq.